Salam, xoş gördük hər birinizi. Bugün sizlər üçün telefonda necə əlavə yer artırmaq olar, bununla bağlı danışacağım. Amma videoya keçməzdən əvvəl onu qeyd edeyim ki, bu dəfə sizə sırf telefonda nələri etməlisiniz yer artırmaq üçün bunu danışacağım. İnşallah gələn videomda da sizə telefonda yer artırmaq üçün bir proqramdan danışacağım. Amma hal-hazırda sizə proqram yükləmədən telefonunuzda necə əlavə yer artıra bilərsiniz onu danışacağım. İlk öncə nə edirik dostlar? Telefonunuzda ayarlara daxil olursunuz. Bunu yəqin ki çoxu bilir. Ən asan yolu budur. Buradan cihaz bakıma gəlirik. Androidlərdə burada olur. Və gördüyünüz kimi 92%, 100-ün 92% mükəmməldir. Bunu %100 etməlisiniz əslində. Və buradan hafıza yerinə gəlirsiniz. Buradan şimdi düzəlt edirik. 939 MB yer əlavə açırıq. Bu şəkildə təmizləndi. Bir də burada şimdi optimizə et var. Onu edirik. Telefonumuzda 95% %100 olsun deyə. Və buradan bitdi edərək gördüyünüz kimi %100 oldu. Bu şəkildə bunu etdikdən sonra geri edirik. Və başqa yolunu göstərəm sizə. Buradan uygulamalar var. Uygulamalara daxil oluruq. Burada proqramlar, telefonunuzda olan proqramları göstərir. Və buradan 3 nöqtə var. Buradan boyuta görə sırala edirsiniz. Ən çox yer tutan proqramdan ən az yer tutana qədər hamısı sıralanıb burada. Nə edirik? İstifadə eləmədiyiniz proqramlara daxil olursunuz. Məsələn, sizə birini göstərəm. Məsələn, Excel. Bilirsiniz ki, bunu telefonda bir çoxumuz istifadə eləmirik. Boş yerə yer tutur burada. Bunu birinci depolamaya daxil olaraq ön belli və veriyi sil edirsiniz. Bu şəkildə bunu sildikdən sonra burada yuxarıda 3 nöqtəyə daxil olursunuz və güncəlləmələri kaldır edirsiniz. Bu nədir dostlar? Yəni Excel proqramı yenilənməyəcək heç vaxt telefonunuzda və bu da sizdə telefonunuzda əlavə yer tutmayacaq. Bu şəkildə güncəlləmələri də kaldır edərək gördüyünüz kimi Excel itdi burada və Word-ü də mən eyni şəkildə edəcəm. Ön belliyi təmizlə edirik, veriyi sil edirik və buradan da güncəlləmələri kaldır edirik. Sonra aşağı düşürük. Yəni sizə lazım olmayan proqramların bir çoxunu silə bilərsiniz. Amma bəzi proqramlar var ki, telefon üçün vacibdir. Onları silməyiniz məsləhət deyil. Məsələn, burada Play Market var. Və yaxud da xəritələr var, məsələn, Gmail var, Skype var, yəni bunları Skype-ı silə bilərsiniz, Drive var, Galaxy Store var, bunları məsləhət görmürəm siləsiniz, çünki bunlar telefonun özünə vacib olan proqramlardır. Sadəcə, məsələn, baxın, PowerPoint-dir, bu da kompüter üçündür, üzərində işləmək üçündür, bu da lazımlı deyil, ona görə bunu da silirəm mən. Burada bir dənə də bu proqram var, məsələn, bu mənə heç vaxt lazım olmayıb. Telefondakı mesajlaşma kimi bir proqramdır. Bundan istifadə eləmirəm heç vaxt. Bu şəkildə bütün proqramlara baxırsınız. Sizə lazım olmayan proqramların hamısını yenilənməsini qaldırırsınız ki, əlavə yeriniz dolmasın. Bu şəkildə bunları da lazımsız proqramları yenilənməsini qaldırdıqdan sonra geri edirik. İndi sizə bir dənə də başqa maraqlı üsul göstərəcəm. Deməli, dosyaların papkası var. Bütün Android telefonlarında olur bu papka. Bura daxil olursunuz və buradan daxili depolamaya daxil oluruq. Mən indi bir çoxunu təmizləmişəm, yəni tez-tez bunları təmizləyirəm mən. Burada yüklədiyiniz proqramları sonradan silirsinizsə, həmin proqramların papkası yaranır. Məsələn, burada Instaget papkası var. Gördüyünüz kimi boş bir şeydə açılmır bu da. Bunu silirəm, yer tutmasın deyə. Siz də baxın, başqa əgər proqramlar yazıb silmişsinizsə, o proqramların içərisində daxil olaraq onları silə bilərsiniz. Bir də əsas məqama gələk. Telefonunuzda əgər WhatsApp Plus istifadə edirsinizsə və yaxud da WhatsApp-ınızı tez-tez silib yazırsınızsa, bu tam sizlikdir. Burada bir neçə WhatsApp Plus papkası düşəcək. Məsələn, məndə bir dənə FM WhatsApp-dır. Digər WhatsApp-ları, məndə GB WhatsApp və s. bütün WhatsApp-ları yazıb silirdim. Hamısını istifadə edirdim ən azı bir ay. Ona görə hamısının papkası var idi. Amma hal-hazırda onları sildiyim üçün bir dənə FM WhatsApp hal-hazırda istifadə etdiyim WhatsApp-dır. Bunun papkasına daxil oluruq dostlar. Və gördüyünüz kimi burada belə bir papkalar var.
heç biri də açılmır bu şəkildə. Bunun ikisini də silirsiniz. Özü avtomatik olaraq yerindən yaranacaq onsuz da. Və burada əsas məqam mediadır. Mediaya daxil olursunuz dostlar. Bu animation-dır. Sizə göndərilən stikerlər və yaxud da sizin göndərdiyiniz stikerlər olur burada. Burada məndə boşdur. Dediyim kimi tez-tez silirəm. Və burada audio var. Bir-birinizə göndərdiyiniz səslərdir. Burada gördüyünüz kimi 1-2 dənəsi açılır, digəri isə açılmır. Bunların hamısı boşdur, yəni boş yerə yer tutur. Mən bunların hamısını siləcəm. Siz də istəsəniz, yəni açılmayan papkaları silə bilərsiniz. Sonra burada dokument var. Dokumentə daxil olursunuz və burada tutaq ki, belə bir şey var, açılmır. Bunu da silirik. Və burada images var, şəkillər papkası. Bura daxil olursunuz. Gördüyünüz kimi burada, aşağıda WhatsApp vasitəsilə sizə göndərilən şəkillər düşür burada. Bunları silmirsiniz. Bunlar telefonunuzda olan şəkillərdir. Əgər telefon bunu silsəniz, telefonunuzdan da həmin şəkil silinəcək. Bunu silmirsiniz. Burada send papkası var. Send papkası nədir? Sizin digər şəxsə göndərdiyiniz şəkillərdir. Məsələn, mən 5 nəfərə eyni şəkli göndərirəmsə, bu send papkasına bir şəkildən 5 dənə düşəcək və burada əlavə yer tutacaq. Buradakı şəkilləri silsək, telefonumuzdan heç nə silinməyəcək. Bu, boş yerə yəni yer tutur. Bunu mütləq şəkildə silməyinizi məsləhət görürəm sizə. Mən də həmişə silirəm bunları. Sonra burada stiker papkası var. İstəsəniz bunu da boşalda bilərsiniz. WhatsApp vasitəsilə sizə göndərilən stikerlərdir. Və əsas məqam videodur. Ən çox yer tutan bilirsiniz ki, videolar olur. Videolarda da eyni göstərdiyim kimi, gördüyünüz kimi bunlar telefonumuzda olan videolardır. Əgər bunları silsəniz, telefonunuzda da silinəcək. Mən bunların hamısını siləcəm. Və burada bayaq dediyim kimi əsas send papkasıdır. Send papkası sizin digər şəxsə göndərdiyinizdir. Yəni, bunu silsəniz belə telefonunuzdan heç nə silinməyəcək. Mən bunu silirəm həmişə, əlavə yer tutmasın deyə. Və burada voice var, səs papkasıdır. Bunların da heç biri açılmır deyə. Bunlar da silməyiniz məsləhətdir. Mən də bunların hamısını silirəm. Bu şəkildə bu WhatsApp papkasını da təmizləyirsiniz. Məndə burada başqa orijinal WhatsApp-ın da papkası var. İndi bura dəyməyəcəm, çünki təzə təmizləmişəm onu. Yəni, siz də telefonunuzda mütləq bu dosyaların papkasına daxil olaraq baxmalısınız. Əgər əlavə proqram papkaları varsa, onları mütləq şəkildə silməlisiniz ki, telefonunuzda yer tutmasın. Və buradan indirilənlərə daxil olursunuz. Telefonunuzda yüklü olan səs, şəkil və s. kimi bütün telefonunuza yüklənənlərin hamısı burada olur. Yəni, sizə lazım olmayanları buradan da silə bilərsiniz. Bir də sizə əsas bir məqamı başa salmaq istəyirəm. Bəzi telefonlarda, məsələn, məndə Samsung Galaxy S7 Edge-dir. Məndə bu var. Bəzi Android-lərdə də var bu. Qaleridə çöp qutusu olur. Bu harda olur? Buradan 3 nöqtəyə daxil olursunuz və ayarlara daxil olursunuz. Gördüyünüz kimi çöp qutusu var. Bunu mütəmadi təmizləmək lazımdır. Çünki boş yerə hamısı telefonunuzda yer tutur. Məsələn, gördüyünüz kimi yüzlərcə belə şəkillər var telefonumda və 939 şəkil, 45 video var. Bunu həmişə çalışın, boşaldın, siləsiniz. Buradan çöpə boşalt edərək silməlisiniz. Bunu silməlisiniz ki, telefonunuzda yer boşalsın. Dostlar, gördüyünüz kimi çöp qutusunu boşaltdım mən. Dedim sizə bunu da çəkim. Çöp qutusu məndə boşaldı hal-hazırda. İndi keçək edək telefonumuzda bayaqları ekran görüntüsünü çəkdim. Ki, görüm nə qədər olacaq. Bu qədər sildim. Depolamada 7.5 boş qalmışdı. Hafıza isə 1.6 idi. İndi baxaq nə qədər olub. Yenə ayarlara gəlirik, cihaz baxımına gəlirik və buradan optimizə edirik. Bu şəkildə etdikdən sonra baxırıq, 7.8 depolama, 1.6 hafıza oldu. Gördüyünüz kimi telefonda nə qədər yer boşaldı. Siz də bu şəkildə edərək telefonunuzda əlavə yer artıra bilərsiniz. Dostlar, hələ ki demək istədiklərim bu qədər idi. Əgər videom sizin üçün yararlıdırsa, gələcək videomda proqram yükləməklə bağlı hansı ki telefonunuzda əlavə yer açacaq.
proqramla bağlı danışmaq istəyirəm. Əgər sizə maraqlıdırsa, yorumlar bölməsində qeyd edə bilərsiniz. Başqa nə tip suallarınız varsa, onu da yorumlar bölməsində qeyd edə bilərsiniz. Və hər birinizdən xahişim, kanalıma abunə olmağı və videolarımı bəyənməyi unutmayın. Sağ olun, hələlik.